Deməli, söz vaxtını çəkər. Leningradlıyıq, muxtardır. Atandım mənəm, oturmuşuq restoranda. İnanmışsan, biz başlamışıq muxtarla belə söhbət eləməyə, şirin-şirin. Atandım, heç inanmışsan, dayanıb bir qıraqda sakincə bizim söhbətimizə qətiyyən qarışmır. Mən muxtara dedim ki, muxtar, mən istəyirəm belə bir film çəkək. Baş rolda da mən özüm olum. Həmşə arşılaşırsan, baş rolda filmə çəkiləsən ayalı. Ona dedim ki, Muxtarcan, ölürəm mən şan şöhrət üçün. Fotoqraflar sənin ətrafında o tərəfə, bu tərəfə qaçırlar, səni çəkirlər, sənə sual verirlər. Sevdiyiniz rəng, bəyaz, sevdiyiniz bəstəkar, sizinli içki. Sevdiğiniz rejissor, muhtar, mühürrem. muhtar da mənə qayıdıb nədirsə yaxşı. Mənim də. Dedi, bəstişka, bəs sənin sponsorun var bu filmi çəkmək üçün. Dedim, gülməli danışırsan, muhtarcan, mənim sponsoruma nə gəlibdir ki? Dedi, kimdir? Dedi, kim olsa yaxşıdır? Spartak. Spartak dayı sponsoru elədi o filmə. Sən ona dayı demə. O sənə dayılıq eləmiyor. Mən edəyəm, ayağım. Neysə, qadan alın. Hər şeyə qarışmasan yaxşıdır. Hər şey çalış, biraz-biraz öyrən. Belə şeylərlə sən atana oxşa. Sadəcə sən sponsorluğun elə. Atana oxşa deyəndə atam sakit durursan, sponsorluğu Spartak eləyib. Yəni, başa düşməyəm, işləm, durum, ədurum. Salam, ay talih, nə tərsən? Nə var, nə yox? Sağ ol. Ha, vaxt gəlmişsən. Buradaydın ki? Tanıdın məni, başınamı, gömən tanıma. Yox, yəni, bunda problem yoxdur mənim, eləmədim, ilmiş dərmanın müalicə qalmadı. Evin çərçöcündə problemi, çəpinətdən ev, çəpinə işləyirsiniz də başınız. Yox, bu nəyəsə mən tanımadım.